Dində iki məsələ var, buna diqqətlə qulaq asın. Dinin bir köklü məsələləri var. Dinin bir budaq deyilən məsələləri var. Kök olmasa o budaq quruyub gedər. Dinin kök məsələləri üsul-i dindir. Üsul-i din 5 dənədir, bilirsiniz. Üsul-i din 5 dənədir. Tohiddir, ədalətdir, nübüvvətdir, imamətdir, məaddır. Məadı elə tohidə qaytarmaq olar. Məad yəni bu dünyadan sonrakı qiyamət. Yəni Allaha tərəf dönüş. İnna lillah və inna ileyhi raciun. Biz Allahdan gəldik və Allaha qayıdacağıq. Elə məad tohidin içindədir. Ədalət də tohidin içindədir. Qaldı neçə dənə? Tohid, nübüvvət və imamət. Bu üç mövzu dinin köküdür. Dinin köküdür. Qədir Xumda tohid nübüvvətə tapşırıq verir ki, imaməti izhar elə. Allah peyğəmbərə tapşırıq verir ki, Əlinin imamətini çatdır. Qədir Xum ona görə böyük bayramdır. Sabah elə bir gündür ki, o qədər sözlər deyiblər. Sabahın əməlləri haqqında elə sözlər deyiblər ki, sabahı daha insan qəflətlə keçirsə heç nə. Sabahın bir dənə orucu deyirlər, bir dənə oruc tutasınız inşallah sabah, elə bir bütün ömrünüzü orucla keçirirsiniz. Bir dənə sabah. Qəzası olan qəza, qəzası olmayan müstəhəbbi tutsun. Bir gün sabah tutmağınız elə bil bir ömür oruç tutdunuz və bunu ilə yanaşı hər ilinizə elə bil Allah deyir, hər ilə, hədis qəribə söz deyir, 100 dənə həccə getmisən, 100 dəfə də ümrə ziyarətini eləmisən, hər ilvə 100 o cürünə savab verər Allah Teala. Ki sabah bir dənə oruç tutmaqla. İndi sabah oruçda bir nəfər oruç tutana iftar verə. Bir dənə iftar, bir nəfərə özdə, hədis belədir, bir nəfərə iftar verəsən sabah. Əli əleyhissalam deyir ki, elə bil evə 100 min peyğəmbər gəldi, qonaq oldu, iftar verdin onlara. 100 min peyğəmbər. Onun içində İbrahim var, Musa var. 100 min peyğəmbər adamın evinə gəlsə nə olar? Evi nuraniyyət tapar, evi bərəkətli olar. 100 min peyğəmbər. Və sabah elə bir gündür ki, Beytül Məmur adlı bir şey var, ev var, Beytül Məmur. Siz ki həccə gedirsiniz, Kəbə evi. Bir dənə də ev var, bir dənə də ev var. Allah onu mələklər üçün qərar verib. Kəbə evinə oxşayır. Bir dənə evdə Allah mələklər üçün qərar verib. Mələklər də orada təvaf edərlər. Sabah deyir, Həzrəti Cəbrail gələcək o evin qabağında bir dənə kürsü qoyacaq, onun üstündə əyləşəcək. Göyün bütün mələkləri yığışacaq onun ətrafına, Əhl-i Beytin davamçılarına